Salam, hörmətli tamaşaçılar, qanun və icra proqramı olaraq biz yenə sizinlə. Bugünkü mövzumuz cinayət məcəlləsi müvafiq maddələrin dispozisiyasını təhlil etmək üçün çox dəyərli ekspertlər dəvət etmişik. Bugünkü qüvvədə olan cinayət məcəlləsinin 180 soyğunçuluq maddəsi, 181 qulduruq maddəsi və 182-ci maddə hədə qorxan tələb etmək. Hər iki üç normanın dispozisiyasına uyğun olaraq fikir mübahisə aparmaq üçün çox dəyərli ekspertlər dəvət etmişik. Öncədən ekspertlərimizi sizlərə təqdim edim, sonra biz mövzumuza qayıdacağıq. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Vəkil Cəlil Mahmudov, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Vəkil Rövşən Qasımov, hüquqşünas İsmail Zalov və hüquqşünasımız Səyyad Əskərov. Hoş gəlmişsiniz. Hörmətli tamaşaçılar, bu günə cəmiyyətimizdə yetərincə soyğunçuluq, quldurluq və eyni zamanda hədə qorxuna tələb etmə cinayətlərini törədən şəxslər və həmin normaları məruz qalmış zərər çəkən şəxslər var və bu gün hal-hazırda cəza çəkmə müəssisəsində bununla bağlı yetərincə cəza çəkən məhkumlar var və hesab edirik ki, bu maddənin dispozisiyasını bu gün təhlil etməklə vətəndaşlarımızın hüquqi cəhətdən mahrumiyyətinə xidmət etmiş olacağıq. Cəlil müəllim, hoş gəlmisiniz. Çox sağ olun. Cəlil müəllim, uzun müddət hüquq mühafizə orqanından işləmişsiniz və indi hal-hazırda vəkillik fəaliyyəti, Rövşən müəllimdə və digər bizim ekspertlərimizdə. Ümumiyyətlə 180-ci maddə soyğunçuluq. Soyğunçuluqda bir cümlə var. Özgən əmlakını açıq talama. Yəni bununla dispozisiya bitdi. Sonra keçirik cinayətin törədilməsi olan mütəşəkkil dəstə, bir qrup şəxs, təkrar və s. Və bu belə deyək, tərkibinə görə sanksiyalar və vurulan zərərə görə sanksiyanın belə deyək ki, artımı və sanksiyanın sərtləşdirilməsini biz görürük. Ümumiyyətlə 180-ci maddə, yəni hər bir ekspertimiz zaten soyğunçuluq maddəsidir. Soyğunçuluq maddəsinə kimlər məruz qala bilər? Soyğunçunun törədilməsinin dispozisiyasına uyğun olar mı? Həqiqətən mi özgə əmlakın açıq talamadır? Buyurun. Əfəb hanım, çox sağ olun. Sizi də salamlayıram, hörmətli. Dəvət elədiyiniz ekspertlər də salamlayıram. Bizə tamaşa eləyən tamaşaçıları da salamlayıram. Hər dəfə biz bura gələndə görürük ki, siz aktual mövzular müzakirəyə çıxarırsınız. Yəni, bu gün də çox aktual mövzulardır. Şübhəsiz ki, sizin verilişlərinizdən əgər tamaşaçılarımız bu və ya digər nə isə öyrənilərsə, nə isə izah olunursa onlara, nə xoş sizin verilişinizə, əgər biz də nə isə çatdıra biliriksə, nə xoş bizim halımıza. Sizin bu müzakirəyə qoyduğunuz cinayət məcəlləsinin nəzərə tutulan o üç maddə, yəni soyğunçuluq, qulduruq, hədə qorxu ilə tələb etmə cinayəti, cinayət məcəlləsinin iqtisadi sahələr üzrə bölməsinə aiddir, mülkiyyət əleyhinə olan cinayətlərdir. Orada siz bilirsiniz də, cinayət məcəlləsinin 77-ci maddəsinə, yəni oğurluqdan başlayaraq mülkiyyət əleyhinə olan cinayətlərdir. Soyğunçuluğa gəldikdə siz bildirdiniz ki, soyğunçuluq özgə əmlakını açıq talama. Yəni, burada nədir açıq talama? Açıq talama ondan ibarətdir ki, soyğunçuluq eləyən, yəni təqsirlərindən bilir ki, onun taladığını kimsə görür. Yəni, zərər çəkən və ya kimsə görür. Deməli, bu açıq talama olur. Və ona görə də o açıq talama daha ağır, daha qatı cinayət olduğuna görə onu oğurluqdan fərqləndirirlər və ona görə də oğurluqdan fərqli olaraq onun da sanksiyasında nəzərdə tutulan cəza nisbətən ağırdır. Və bu da düzgündür. Çünki insanın gözü görə görə onun əmlakını talamaq doğrudan da ağır cinayət hesab olunur. Ağır cinayətdir ümumiyyətlə. Qanunverici də düzgün olaraq o soyğunçuluğa görə oğurluğa nisbətən cəzanın daha ağır tətbiq olunmasını yazıbdır, çox düzgündür. Hansı əməllər birbaşa soyğunçuluğa ehtiva edir? Hansı əməl? Deməli, bilirsiniz, cinayət məcəlləsinin o maddəsini... Mənə cinayət var, soyğunçuluq maddəsi. Soyğunçuluq məndə. Siz bilirik ki, hamının bir gözü qarşısında soyğunçuluq edir və... Yox, şək deyil ki, hamının gözü qarşısında, bir nəfər də gözü qarşısında. Silahını baskın edir, hamı bunu görür və əmlakı əldə etmək üçün, məqsədə çatmaq üçün... O artıq soyğunçuluq deyil, o quldurluq. Bu hal, bu halla səciyyəndə bir hal. Deməli, bilirsiniz də, silahlı baskın eləməklə özgənin əmlakını talabı eləməyə biz soyğunçu deyə bilmərik. Bu artıq quldurluqdur. Bəli, soyğunçuya bilən misal? Soyğunçu sadəcə belə deyək də, çobanın gözünün qapaq qarşısında onun inəyini aparmaq. Soyğunçuluq. Yıxı gəl, əli qolun bağlayır. Heç bağlamaq heç yoxdur. Heç bağlamaq heç yoxdur.
Zor tətbiq etmək nə? Zor tətbiq zor tətbiq edərsə o quldurluqdur. Zor tətbiq etmədən aparırsa elə gözün qabağında oğurluqsa. Məsələ belə hesab eləyək ki, vətəndaş girib evə, gizli niyyəti oğurluqdur. Girir evdən oğurluq eləyən zaman zərər çəkmiş durur. Oyanır, görür, çığır, bağır, salır, səs düşür, salır, bu qaçır. Bu şey soyğunçuluğa çevirir. Da oğur məqsədi ilə girsə də çaxlıq deyil ki, bu artıq oğurluqdan vətəndaş gördüyünə görə. Digər şəxsin gördüyünə görə. Məsələ digər şəxsin görməyi deyil ha. Əsas o cinayəti eləyən şəxsin özü bilməlidir ki, bunu kimsə görür. Yoxsa biri mağazaya girib oğurluq eləyir. Bax orada duran heç görmür ki, görür ki, kimsə malı apardı, nəyisə götürdü. O bəlkə heç başa düşmür ki, nəyisə oğurluq. Amma bunu özü bilmək oğurluq. Bir halı maraqlıdır, bax. Tutaq ki, bu gün cəmiyyətimizdə də mövzuddur, zibgirlər var ki, tutaq ki, biri-birinin cibinə girir, götürür və çəkilən vaxtda kənardan kimsə görür bunu. Amma zərər çəkmişin özü hiss eləmir. Kənardan görürsə və bu səs-küyə səbəb olur, agitasiyaya səbəb olur, tutulursa həmin adam, bu da soyğunçuluqdur. Çünki görənlər var. Zərər çəkmişin özünü görməməsi, kənardan görməsi, yox, zərər çəkmişin görməsi şərt deyil. Şərt deyil, bəli. Yəni, açıq-açıq nümayişkara nə eləyirsə bu hərəkətini, belə deyil, oğurluğu nümayişkara nə eləyirsə, görürlərsə soyğunçuluqdur. Aydın, düşünməm, xoş gəldin. Bilirsiniz, mən qulaq açsam, xoş gününüzə gələk, məsələn, ekspertlərə, oğurluqdur, soyğunçuluqdur, quldurluqdur, hədə qorxu ilə tələb eləmədi. Bunlar həddindən artıq bir-birinə oxşar, oxşar maddələrdir. Lakin müəyyən bir törətmə üsuluna görə, niyyətə görə bunlar fərqlənirlər. Bax, soyğunçuluq nədir? Soyğunçuluq mütləq ki, evdə bir insan gəlir öz qohumunun evinə və həmin evdən müəyyən əmlakı götürür və çıxır gedir. Evin sahibi də bunu görür, ancaq onun niyyəti əmlakı götürmək olub. Evdən əmlakı götürüb çıxmaq olub və o soyğunçuluq eləmək niyyətində olub. Ev sahibi də onu görür, ancaq heç bir müqavimət göstərmir. Heç bir etirazı... Yəni, elə bir cinayət varmı ki, kimsə müqavimət göstərmədə səsini çıxartmasın? Yox, üzr istəyirəm də, yəni belə hallar olur, niyə olmur? Fərqləndirici cəhət odur ki, görənin orada, məsələn, evinə qohum gəlmiş və hər hansı bir gəlmiş, məsələn, əmlakı götürəndə hər hansı bir sözü ilə, hərəkəti ilə etiraz eləməlidir. Həm də evə gələn şəxsin niyyətindən çox şey asılıdır. Əgər bu niyyət eləyibsə, mən gedirəm evdən, gördü, görmədi, əmlakı götürüb çıxacaqam, artıq niyyətdə bunu... Onu bir qalsın, mən sizə müraciət edəyim də. Buyur, buyurun. İsmail müəllim, bax, sizdən başlayaq. Toy günüdür, mənim bugün oğlumun toyudur. Hamı bilir ki, mənim evim yersiz qalacaq. Toydur və Rövşən müəllim, deyir ki, Nəhbər müəllim, açarınızı verin. Gedim sizin evdə paltarı dəyişim, gəlim. Ay, sağ olun. Mən açar verəcəm buna. Bəli. Bax, qalsı budur. Rövşən müəllim gedir bizim ev, ailə üzvümüzdür. Əmi oğlu, dayı oğlu. Etibar edir. Bəli, etibar edir, evin açarını verdim ona. Mən evin açarını verəm ona, Rövşən gedir və paltarını dəyişir, ya toyda iştirak edir və oradan da yarla Lənkərana. Lənkərana. Mən evə gəlirəm ki, ev dağılıb, evdə dəyəri, qızı aşalarımız yoxdur. İndi bu oğurluqdur, soyğunçuluqdur, nə bilim, nədir? Bu həm su istifadə etmədir. Həm də... Hər iki öz fikrini desin. Həm su istifadə etmədir, etibar qazanıb və bu etibar qazanaraq buna açarı verirlər, etibar edirlər. Bu da gedir evlərinə. İndi bu oğurluq sayılır? Yox, oğurluq xeyir. Öz başına götürmədir. Ya, öz başına götürmədir. Yox, siz oğurluq, birbaşa oğurluqdur. Birbaşa oğurluqdur. Birbaşa oğurluqdur. Vətəndaşı xəbər olmadan, əmlakına sahib olmadan. Bəli, düzdür. Yox, icazəni kim? Bu etibardan istifadə edir. Mən maşının açarını verirəm. Gedir, mənim maşınımı zapasdakarını uğurur, aparır. Götürür, aparır, mənə demir. Yox, evə daxil olmaq icazəni kim verir? Burada gizli söz. Gizli talama da açı başlar. Gizli talama etibardan istifadə edir. Bəli. O bilir ki, siz toydasınız, evdə heç kəs yoxdur. Gedib açarla özü açıb girib, pəncərədən girib, qapını qırıb girib. Onun heç bir fərqi yoxdur. Orada yalnız gizli talamadan söhbət gedə bilər. Çünki
talamada talamanı heç kəs görmür. Onun özü de dərk edir. Heç kəs görmür. Heç kəs görmür. Bəli. Ona görə də bu əməl yalnız oğurluqla evə, mənzilə daxil olmaqla. Hey, yox, gizli, yox, gizli talamada mənzilə daxil olmaq. Həm də etibar qazanır. Tutaq ki, bax bax belə danışaq. Tutaq ki, açıram məcbur mənim gün həyətin darvazasını. Həyətdə qoyunlardır. Gedirəm evdə işimi görürəm, gəlirəm həyətdən qoyunu götürürəm, çıxıb yola da. Əkbər müəllim, yəni əmlakə sahibi Əkbər müəllimdədir. Heç kim də görmür. Həyətdən qoyunu götürüb basdırmasına həyətə girməmişəm. Götürürəm, gedirəm. Yenə həmin şeydir də, əmlakçı gizli talamadır. Fərqi yoxdur. Bu açar məndədir və yaxud da Əkbər müəllim verib, verməyib, bu əhəmiyyət kəsb eləmir. İcazəsiz olaraq əmlakına sahib olmaq. Talama nədir? Gizli talama. Sahibinin xəbəri olmadan. Şəxsin özün subyektiv tərəfi var. Cinayətin subyektiv. Yəni o bilir ki, dərk eləyir ki, mənim deyil. Bu gizli əmlakı gizli oğurub aparıram. Əkbər müəllimin xəbəri olmadan aparmışam bunu. İndi orada mənzilə daxil olubdu, mənzilə daxil olmayıbdı, nə qədər miqdarda apardı. Bunlar uca tövsif edici əlamətlərdir. Ona görə də tövsif edici əlamətlərdir. Ona görə də onlar o tövsif edici əlamətlərə görə, o dəymiş ziyana görə xeyli miqdardır, külli miqdardır, yahadı oğurubdur. Ona görə də o cəza tətbiq olunur, fərqli olur. O dəymiş ziyandan asıl olaraq onu tətbiq olunan cəza da fərqli olacaq. Deməli, bax bu günləri belə deyək, soyğunçuluq cinayəti aşkar. Aşkar, bəli. Açıq talamadır. Açıq talama ilə bağlı bu günləri belə deyək ki, bəzi istintaqçılar oğurluq cinayəti ilə açıq talamanı belə deyək də nəyin düz, nəyin səhv olması və əmrin tövsiyə olması, istintaqın aparılması biz problemlər yaşanır. Necə ki, biz burada fərqli fikirlər söylədiyimiz. Kötürmələr olur da. Bax, soyğunçuluq biz deyirik ki, açıq aşkardır da. Açıq aşkar deyəndə həm özü dərk edir ki, bunun əməlini kimsə görür və görə bilər. Və həm də kimsə görür. Zərər çəkən şəxs də, ola bilsin görür və müqavimət göstərə bilmir. Ya... Fərqli orada müqavimət göstərməyin əhəmiyyət kəsb eləmir. Hesab eləyir. Bir şey var, üzr istəyirəm. Cinayətçi niyyətin həyətə keçirən adam görürmü ki, bu bunu gördü? Ola bilər ki, evdir, yatıbdır, yox, gözün açır, görür ki, bunun evini aparırlar, amma dillənmir. O adam da dərk eləmir ki, bunu gördülər. Bu götürür, gedir, bu oğurluqdur. Əgər ona etirazını bildirərsə, müqavimət göstərərsə və etirazını bildirərsə, o adam da dərk eləyir ki, bunu gördülər və o gördü, bəlkə də elə görüb qoyacaq, orada gözləyəcək. Həmin anda fiziki zorakılıq tətbiq eləsə, o quldurluğa çevrilir. Keçir qurdu. Ona görə bunlar çox yaxın olan cinayətlər. Tətbiq etməsə də belə, hədə eləsə də belə ki, yaxına gəlmə, vuraram. Durma, vuraram, eləyərəm, belə filan baş məşələ. Bu şey quldurluğa keçir. O adam bilmirsə. Çox oxşar. Mənim bugün icraatımda bir iş var. 4 il 6 aydan sonra apelə şikayəti vermə müddətin çox əziyyətdən sonra bərpa elədik. Nə tərdi vəziyyət? Deməli, 4 dost olurlar, dostların biri zəng eləyir, tutaq ki, Röşəngə gedək çay içməyə. Dururam, gəlirəm, çay içməyə gedmək adı ilə məni gətirirlər bir binanın qabağına. Deyirlər ki, biz axşam burdan oğurluq eləyəcəyik. Mənə deyirlər, mən də deyirəm, yox, mənlik deyil. Sən artıq cinayətə imtina elədin. İmtina elədim. Və mən gedirəm, onlar həmin vaxt, deyilən vaxtı mən həmin yerə gəlmirəm. Hadisə törənir, o üzr istəyirəm, oğurluqdan sonra evin yəsi görür, soyğunçuluqdan sonra deyəcək, quldurluq. Hətta bəzi hallarda üzr istəyirəm, o halda olan cinayətlər ölümlə nəticələnən soyğunçuluğa da gəlib çıxarır. Bəli, 3 il, deməli bu heç birində iştirak eləmir. Bunun əməlində 296-nın tərkibi var, cinayət barədə məlumat verir. Bunu da qoşurlar onlarla bir yerə. Hal-hazırda oğlan 4 ilə 6 ayda yatır. 4 ilə 6 aydan sonra çox zəhmətin bahasına o incə detalları yığmaqla onun apelə şikayətini vermə müddətini bərpa elə bilmişib. Halbuki digər 4 nəfər üçün artıq ali məhkəmə səviyyəsində qanun qüvvəsində ancaq buna nisbətdə yoxdur o hərəkət. Açıq qalır münasibət. Yəni, bax, bu, məsələn, oturmuşam cinayət işini oxuram. Zərər çəkmiş deyir, bu hadisə yerində olmuyor. Zərər çəkmiş şəxs, əmlakçı deyir, hadisə. Digər 4 nəfər deyir ki, bu bizdən olmuyor. Bax, istintaq materialı oxumusunuz da. Bəli. Materialı oxun. Onun
hansı norma ilə tövsiyonu qiymət verilir? İştirakçılıq bir yerdə eyni norma, eyni maddə, eyni tərif. İştirakçılıqda dörd fikir var. Məlumatı versəydi o məsuliyyətə cəlb olmayacaq. Yox, onun bir dənə orada əməli 296 ilə düşür ki, bu adam cinayəti bilib. Və o vaxtında məlumat versəydi, o cinayəti bir şey qarşılanır. Hardan belədir ki, törədəcək cinayət real cinayətdir? Cinayətin törədəcəyində məlumat verməlidir. Yox, üzr istəyirəm. Törədəndən sonra da məlumat, törədiləndən sonra da məlumat. Onun əməli 296, onun əməlində eyni belə bir eskiz olub yapışıb. İkinci bir amildə var da, üzr istəyirəm, hörmətli ekspertin, üzr istəyirəm. Əgər orada əldə olunan cinayət, belə deyə də, cinayət yolu əldə olunmuş əmlak ona verilibsə, yenə bir başa iştirakçıdır. Cəlb mənim fikir nədir? Cəlb, o nə var orada? Məsələ burasındadır ki, bu cinayətin hazırlığında iştirak edilir. Bəli. Cinayətin hazırlığında... Yox, iştirak eləmir, məlumatsız olur. Bunu sadəcə aparıblar ki... Yox, onlar deyiblər axı, hazırlaşırlar ki, getirdilər cinayət eləsin. Müdafiəçi kimi yox, bu gün tam kimi. Bəli, bəli, ora gəlməklə artıq hazırda iştirak eləsin. Bir, məlumatsız olub bunlar hara gedirlər. Məlumat oldu. Yox, yox, o artıq ora gətiriblər ki, binanın qavağından, ki, maşından. Deyib, biz bura niyə gəldik? Deyib ki, gecə saat filan vaxtı evdə olmayacaqlar, filan yerdə olacaqlar. Biz gəlib burada oğurluq eləyəcəyik. Yox, bir incə məqamı var orada. Vətəndaş olaraq, vətəndaş olaraq, artıq bu tüdü nəyə? 296 təsir altına. Təsir altına, bəli. Mən bir məqam da var orada. Əməli var. O cinayətin hazırlığı, ora gəlibsə, artıq cinayətin hazırlığında, orada lap desələr belə, onların razılaşdığı cinayətə əməkdaşlıq eləməlidir. Əgər bu cinayətdə iştirak eləməyibsə, artıq, yəni onlar deyiblərsə, bu çıxıb gedibsə, qaçıb gedib ki, yox, mən istəmirəm o orqa. Ertəsi gün gəliblərə. Həmin gün eləməyiblərsə, bu bilib xəbər verməmə kimi. Həmin gün onlar orada olduğu gün olmayıbsa cinayət. Həyə olmayıb. Ertəsi gün olubsa, bizim bunun məsuliyyət yoxdur. Əgər onlar bura gəlib dedilər ki, gəlib bu günə oğurq eləyəcək. Həmin gün oğurq eləsəydi, bu orada heç eləməsəydi də belə. O cinayəti iştirak edib. Bir dənə də... İkinci bir tərəfdən, o həmin gün heçsinə olubuyub, saxlayıblar sabaha, bu sabahı gün gəlməyibsə və bildiyi cinayət barəsində xəbər verməyibsə... 297 var. Üzr istəyirəm. Məlumat, bilirsiniz nətərdir? Həqiqətən təşəkkür edirəm, çox gözəl mövzudur. Gözəl maarifləndirmə işləri aparırlar. Bizim gənclərimiz bir el içində deyim ki, özlərini zapadlı bilirlər ki, məlumat verməmək. Və yaxud da, bu bilirsiniz nətərdir? Bizim alçamış hesab edirik. Bəli, bugün biz hüquq mühafizə orqanlarının əməkdaşları Azərbaycana və vətəndaşlarına xidmət edir. Bilmən olur. Bilirsiniz nətərdir? Əgər hansısa cinayəti görürsən ki, istəyir dostum olsun, məsələn, sən hansısa çayxanaya dəvət olunubsa, oturmuşsansa, hansısa yanındakı solda, masada görürsən ki, hansısa cinayət söhbəti gedir, bunlar planlaşdırılır da. Siz sözlük maddəsində olun, bu yaxınlarda 11 il bundan qabaq hansısa bir şəxsi öldürən şəxs Profesoru. Profesor gəlir çayxanada bununla söhbət edir. Deyir, əgər sən mənə bu qədər pul verməsən, mən cinayət özü eləyib, ha? Bəli, bəli. Mənə bu qədər pul verməsən, cinayət işkili vəziyyətdə götür zəngir 102, filan kəsi öldürmüşür, filan kəsi öldürmüşür, filan kəsi öldürmüşür. Yəni, bunu belə deyək ki, nə dövrət hüquq mühafizə orqanları açdı. Amma gözəl Rəbbimiz, uca Allahımız, o 40 gün məsələsi var, o oğlan deyir, filan kəsi 40 gün getməsi. Əkbar Məli, dərhal adına məlumat verir mən. Yeganə ölüm hadisəsidir ki, heç bir vaxt bağlı qalmır. Bəli, düz deyil. Üzr istəyirəm, Gədəbəydə olan bir hadisədir. Heç bir vaxt ölüm hadisəsi bağlı qalmır. 32 il iş bağlı qalıb. Hələ bilir-bilər ki, bu öz əzəli ilə ölüb. Aqqaza həyat yoldaşı bunu qətlə yetirir. Bunun öz doğması sizin sözünüzü qoyur. İçkili halda bir məclisdə söyləyib. O məclisdə eşidən şəxs də dərhal hüquq mühafizə orqanlarına müraciət edib. Yenidən istintaq aparıb, cinayət işinin üstə açılıb. Yox, ölüm hadisəsi o bağlı. Bəli, Əkbər Məlim, siz... Ümumiyyətlə, cinayət hadisələri bağlanır. O müəyyən qədər gecikmələr olur. Kölgələnir, amma bağlanmır. Bir məqama toxundu, siz bir cümlə işlətdiniz. İstintaqçılar, ümumiyyətlə, belə götürək, hamımız məhkəmələrə çıxırıq da, görür istintaqın vəziyyətini. İstintaqın vəziyyəti doğrudan da bugün çox biabırçı və acınacaqlı müstəntiqlər daha vicdanlı istintaq aparsalar, prosessual məcəllərin 8-ci maddəsinin tələblərinə əməl eləsələr, yəni cinayətin hər tərəfli tam araşdırılmasını, düzgün hüquqi qiymət verilməsini tətbiq eləsələr, bugün nə əsassız çöldə qalan, nə də əsassız cəzə çəkmə müəssisəsində olan kimsə olar.
Qaldı ki, o siz deyirsiniz cinayətin bağlı qalmasına, Əlağa Vahidin bir qəzəllərinin birində deyir ki, gül qönçədə, mey şüşədə, sir qatda qalmaz. Bu nə vaxtsa elə şeydir. Bəli, bəli. Yəni bu qalmaz. Nə vaxtsa getməlidir. Şübhəsiz ki, yox, bağlı qalan ölüm hadisələri də var. Bu gün də var. Keçmiş illərdən bağlı qalan ölüm hadisələri çünkü var. Çünki cinayət törədən şəxs, əgər sağsa, açılma ehtimalı 100%-dir. Yox, o da alan götürülürsə. Yox, fərqi yoxdur, o ölübdür, yaqar. Cinayətin, elə bir cinayət yoxdur ki, onun izi olmasın. Sadəcə, o izi, yaxşı təhqiqatçı, müstəntiq, ekspert lazımdır ki, o izi aşağıya çıxardı. Və o izlə sübut edir ki, bunu kim törədir? Daha illər öncə törədilmiş cinayətlərin sayı həm az idi, həm də belə deyək ki, açılma üsulu asan idi. Yox, çətin idi. Nə görə? Çətindir. Mən çətin kimi yanaşıram. Bu günlər elm texnika inkişaf edir. Hər bir belə deyək deyəm, 7-dən 77-yə hamı mobil telefondan istifadəçidiriz. Kimin telefonu hansı zəhlər gəlib, əhatə dairəsi harda olmalı? Artıq müasir texniki inkişaf, texniki vasitələrin istifadə edən hüquq mühafizə orqanları cinayət daha tez açır. Əgər mən bugünləri bir Gəncədə baş verən cinayət içində təqsirləndiriləmsə və şübhəli şəxs kimi mənim maşınımı 50 dənə radar alıb buranı Gəncəyə qədər. Sübut növüdür. Bilirsiniz, bəyərləri hörmətlə ekspert çox gözəl qeyd elədi. Bilirsiniz, istintaq araşdırma orqanı təksə ittiham irəli sürməməlidir. Həm də cinayət törətmiş şəxsin bəraətinə əsas verən hallardır. Bax, gözəl qeyd elədir. Bir cinayəti sübut eləməsin. Heç bir şahidə telefon var. Məkan dairəsi var. Kamera görüntüləri var. Üzr istəyirəm. Kamera görüntüləri var. Bax biz üçümüz, dördümüz, beşimiz bir yerdə idi. Bizim telefonlarımızın paralelliyi əhatə dairəsi. Paralelliyi üst üstə düşür. Paralelliyini çıxartmaq, hamısını meydana qoymaq bu çox belə amma mən deyərdim ki, bizim bugünkü müstəntiqlərimiz həqiqətən də çox gözəl obyektiv istintaq aparır. Nə üçün ki, Azərbaycan dövlətimizi bu tərifdir, bu faktdır. Bu faktdır. Yox, mən üzr istəyirəm, bu faktdır. Fakta söykənərək deyirəm. Məsələn, sizin dövrlərdə, sovet dövrlərində texnika yox idi, mobil yox idi, kamera yox idi. Ancaq buna baxmayaraq, yenə də Azərbaycan polisi cinayətin üstünü açırdı. Gec də olsaydı açırdı. Şükürlər olsun. Bugün 21-ci əsrdir. Ancaq bizim müstəntiqlərimiz həqiqətən də obyektiv aparır. Cinayət işinin də üstünü açılmaz. Günahı olmayan adam istintaqa cəlb olunmaz. Günahı olmayan şəxs həbs olunmaz, azadlıqdan məhrum olunmaz. Bilirsiniz nədir? Həm bax, müstəntiq də aparır işi istintaq və məhkəmə istintaqı da olur. Hər iki tərəfdən istintaq aparırlar və araşdırmalar aparır. Bəli, təbii ki, cinayətkar istəyir doğması, istəyir valideyni, nə olur olsun, heç bir zaman etiraf etməyəcək, özünü daha da müdafiə edəcək. Ona görə bugün günahı olmayan şəxs həbs olmaz. Bir məqamada mən diqqət çəkim. Hörmətli Cəlil mən dedi ki, istintaqın üstünü atdı. Gəlin nəzərə alaq ki, indi burada hamımız bilir ki, bir ibtidai istintaqla cəza yekunlaşmır. Nə də məhkəmə istintaq, ibtidai istintaqın gəldiyi qənaətlə hökum çıxarmır. Məhkəmə istintaqı da aparılır. Yaxşı, məhkəmə istintaqında da hansısa məqamlar üzə çıxmadığı halda hörmətli vəkilimiz deyir ki, yenidən apellyasiya qaydasında apellyasiya şikayəti və apellyasiya məhkəmələrində də apellyasiya məhkəməsinin istintaqla aparılması var və bu mərhələlərdən keçdikdən sonra hökum qanunu qüvvəsini alır və bu yaxınlarda biz ağır cinayətlər, Şəki ağır cinayətlər işlər üzrə Şəki məhkəməsində 234.4-lə baş mütəşəkkillikdən gəlmiş cinayət işinə bəraət verdilər. İstintaqın gəldiyi qənaətlə siz dediyiniz həmin qeyri-peşəkar istintaqçıların hərəkətləri. İndi bir şeydə nəzərə alaq, istintaqın müstəntiq oturub otağında təhqiqat və yaxud da əməliyyat materialı hazırlayır, gətirir, ilkin izahatları alır, gətirir, verir, istintaqa təqdim edir. İstintaq da siz dediyiniz kimi bəzi istintaqçılar da var ki, ittiham mövqeyindən ancaq çıxış edirlər. Amma burada vətəndaşın günahsızlığı, vətəndaşın... Bax, mən sizin sözünü qüvvət. Günlər biz hüquqşünas olaraq cinayət prosesal məcəllərinin bu hərəkətdir. Bəli. Qaydalardır, vəzifədir. İşin başlaması üçün cinayət prosesal məcəlləsi, prosesal məcəllədir. İmperator olmasa cinayət məcəlləsidir. Bax, mən cinayət prosesal məcəllərinin bir prinsipi var. Bizim hörmətli vəkilimiz Rövşən müəllim qeyd elədi. Törədilmiş cinayətdə təqsirləndirilən və şübhəli şəxsin bağlılığını ortaya qoymaq üçün
istintakçı o cinayeti onun tərəfindən törədilməsini subuta yetirməlidir. Amma bir halqanı inkar edir. Yox, bax, mən nə fikrimi nəyə gətirmək istəyirəm. Dəfələr biz eşitmişik ki, Cəlil müəllimlə oğlu gedir. Cəlil müəllim nüfus sahibidir. Hesab edək ki, baş prokurorluqda idarə rəisi işləyir. Yeznəsi ilə gedir, yeznəsi sadəcə bunun sürücüsüdür. Sükan arxasında Cəlil müəllim. Cəlil müəllim qəza törədir. Yerlərini dəyişirlər, sənədləşdirirlər, güya Cəlil müəllimə heç nə olmasın. Yeznəsi avtoqəzada, ehtiyacsa baş vermiş cinayətdir. Biz belə şeylə eşitmişik. Belə hallar çox olur. Eşitmişik və olub da. İndi burada istintaqı aparan şəxsin həmin sükan arxasında Cəlil müəllim olub olmamasının bir. Onun sürücüsü tərəfindən bu cinayəti törədilməməsi artıq ittiham tərəfin üzərinə düşür ki, çox asan. Cinayət prosesi məcəllələrinin bir prinsipi var ki, o prinsipi ortaya qoysun. Belədir, belədir. Bir dənə orada liflə ekspertizanı çıxardır. Sidenyada oturan şəxs kim olub? Hər şey o adam kamera görüntüsü var. Sürücü ikisi də otura bilər, sürə bilər. O da sürə bilər, o da sürə bilər. Kamera görüntüsü var. Bən əsas, ən əsas, yox. Yox, müəllim deyir düzdür, düzdür. Üzr istəyirəm. Sonuncu adamın oturduğu geyim paltarının lifi. Nəfər qoy, yerdən dəyişir axı. Yox, hazır başlayır kimi. Yox, onu demirəm. Sonuncu adamın oturduğu lifi, bax, bayaqlar çox gözəl qeyd elədiniz, kameralar şəhər maşallah, boldur, üzr istəyirəm, maşında siqaret yandıranda bir kameraya düşür, remin takmayanda qədər. Yaxşıdır da o. Yəni orada, cinayət prosesal məcəlləsi 85-ci maddəsi var, müstəntiqin hüquq və vəzifələrin. O həmin maddələrin tələblərini əməl elinsə, nə bir dənə açılmamış cinayət qalar, nə də ki, bir dənə cinayət törətməyən şəxs məhkum oluna bilər. Bütün imkanlar sadəcə olaraq, məsələn, vəkilin peşəkarlığı nədədir? Vəkil oturmağı işləməyə bacarmalıdır. Vəkil ki, desə ki, bu işə əlində əsab eləyərəm deyəndə o iş getdi. Dərhal yerində işləsin, müstəntiqdə, üzr istəyirəm, hüquq mühafizə, hər bir orqan, onu dərhal yerində isti izlərlə müəyyən eləsə, Cəlil müəllimin və ya mənim o rolun arxasında olmasını çox asanlıqla müəyyən eləyə bilər. Biz Cəlil müəllim, bəlkə qeyd etdiniz ki, bəzi cinayətlərdə istindaqçıların günahı, amma gəlin, o istindaqçının gəldiyi iddiam haqdı, heç də təqsirləndirilən şəxs üçün cəza demək deyil. Ən əgər burada ədalətsiz qərarlardan söhbət eləyiriksə, onda o məhkəmə qərarlarının, məhkəmə istindaqlarının düzgün olmamasından gedir söhbət. Mən bir müstəntiqin hərəkətindən 5 nəzarət qaydasında şikayət yazmışam. Nə məhkəmənin adını çəkirəm, 5 nəzarət qaydasında müxtəlif günlərdə verilən 5 şikayətin 5-i də bir hakimin icraatına verilir. Niyə? Niyə? Onda hakimiyyət edilir. İş yükünə görədir o. Əgər növbət kimsə? Üzr istəyirəm, əgər məsələn növbətsə bugün verdiyin getdi. Bugün də məsələn vermişəm ertəsini üçün. Hamısı toplanıb bir hakimin icraatına verilir. Bəlkə bir müstəntiqin barəsində olduğuna görə eyni hakimə verilir. Onda biz... Hakimin bir qərarı, digər qərarları üçün artıq məlum olur. Bizim bir hüququmuz var ki, məhkəmənin tərkibinə bir hakim... Yox, maşallah. Şikayət verdim apellyasiya məhkəməsində hakimin adını çəkmirəm. Düzgün şikayətimə görə şikayəti təmin elədi, dedi ki... Əkbəmə, üzr istəyirəm, bu tərif deyil. Məsələn, qonşu dövlərin adını çəkmirəm. Onların məhkəmə hüquq şurasına mən müşahidə elədim, baxdım. İnandırım ki, vətəndaşları hələ kobud qəbul edirlər, rahatçılıqla qəbul edirlər. Bizim məhkəmə hüquq şurası həqiqətən də... Qapsasdır valla. Valla qapsasdır. Vətəndaşı hələ qəbul edirlər. Hətta mən bunu görmüşəm ki, vətəndaş üçün oturaraq vətəndaş yazını yaxşı bilmir. Vətəndaş üçün yazı yazıblar və dəstək olublar. Bilirsiniz nə tərdir? Mən Strasburg məhkəməsində iki vəsadətim təmin olundu, qəbul olundu ki, özüm çıxışımla orada subut etdim ki, həqiqətən də Azərbaycan hüquq mühafizə orqanları yüksək səviyyədə vətəndaşına, xalqına xidmət edir və bizim polisimiz də Azərbaycan polisi, Avropa polisinə nümunə olan bir polislərimizdir. Bilirsiniz nətədir? Bugün yeni, həqiqətən, bugün baxırıq fəxrlə deyirik ki, bizim vəkillərimiz var. Bizim vəkillərimiz bugün həqiqətən də savadlı vətəndaşla yüksək səviyyədə müqavilə bağlayandan sonra vətəndaşına müqavilə bağladığı şəxsə xidmət edir. Bilirsiniz nətədir? Bugün bizim müstəntiqlər də, hakimlər də
sivil qaydada seçilərək, elmlə məşğul olaraq yüksək səviyyədə istintaqlar aparır. Sözlü bir bunu üzr istəyirəm. Müstəntiqlərimiz bağışını üzr istəyirəm. Müstəntiqlərimizin qədrini bilmək lazımdır. Yok. Bəli, təbii ki, vəkil cinayətkarı müdafiə edəcək və yaxud da obyekt olan yerdə cinayət də var. Sizin, bəli. Sizin üzr istəyirəm hamımızdan. Məhkəmədə məhkəmələr üzrə hüquq islahatının aparılması son 3 ildə daha belə qalxış göstərilir. Son 2 ildə, 3 ildə daha qalxış. Məhkəmə hüquq şurası dediniz. Mənim məhkəmə hüquq şurasından müraciətlərim bu günə kimi elə obyektiv araşdırma aparılma. İnanırsan mən bayaq hərdəm cavabı alanda, inanırsan 6-7 il bundan qabaqçı ilə indiki araşdırma arasında böyük bir fərq var. 6-7 il bundan qabaqçı bəraət hökmlərindən indikilərə baxalım. Bax, indi bir də, məsələn, bugün məsələn, hakimlərin sərbəst qərar qəbul eləməsi məsələn, əvvəlki illərə nisbətən daha çoxdur. Vəkilliyi deyirsən, 2016-cı ildə, 2015-ci ildə Azərbaycan vəkili, bugünkü cəsarətə malik idi. Xeyr, düzdür. Azərbaycan vəkilinin bugünkü cəsarətini verən vəkillər kollegiyasının rəhbərləri. Rəhbər, anar mənim. Hər bir vəkilini. Bəli. Hər bir vəkil haqsızı cəzalandırır, o, düz, o heç. Onu məsələn üçün haqsızın yanındadır. Ancaq haqlını da cəziyə məruz qalmağa imkan verir. Bugün Azərbaycan vəkillərini üzürsəm, Avropa dövlətləri tanıyır. Mən məsələn üçün vəkil nə idi? 7-8 il bundan qabaq gedəydi, səsin qaldırma nə idi? Mənim yadıma gəlir, mən üzürsəm, vəkillər kollegiyasının üzvü idim. İşlədiyim... Rayondan bir hakim təqdimat yazmışdı ki, vəkil Rövşən Qasımov mənə imkan vermir işləmə. Elə belə də yazmışdı. Əvvəlki rəhbərliyini çağırdı. İnanırsan, intizam komissiyası yoxladı ki, bunun əməlində heç bir vəkilin etik qayda prosesal pozuntu yoxdur. İnanırsan, ancaq o rəhbərlik mən orada bir günə qoydu. Mən vəkil olmağım o vaxt peşman. Onca nümayəndəlik də institutu var idi. Dedim mən, çıxım, gedim özüm üçün nümayəndə işləyim. Ancaq orada sağ olsun, bugün həmin mavinlərdən biri də var idi. O mənə dedi ki, götür, vəskibu qoy cüvvə, səbirli ol, səbirli ol. Yəni, bugünkü o vaxt ki, mən o belə təz, birisə rəhbərliyim, mənə yerdə də təzliklər olur. Mən, məsələn, üzr istəyirəm sözüm. Rəhbərliyin də təzlik olanda, vəkil cılız bil olur, ancaq... Arxasında nüfuzlu mən deyərdim ki, hər bir vəkilin arxasında Anar Bağırov cənabları həqiqətən də duraraq qanun çərçivəsində. Bəli. Bu tərif deyir ha. Bu faktdır. Tərif bilirsən nə? Tərif odur ki, olmayan şey deyəsən tərif ora. Bu həqiqətdir. Həqiqətdir. Azərbaycan vəkilinin bu gün sözü deməyə cəsarəti verən bizim rəhbərliyik. Bu günləri biz vəkil olaraq Azərbaycan Respublikasının konstitusiyasına Azərbaycan üçün qanunlarına və işlədiyimiz təşkilatda nüfuz sahibi olan rəhbərimizə minnətdarı. Xüsusilə vurğulamaq istəyirəm ki, hansı vəkildən, mənim bu subyektiv fikrimdir, hansı vəkildən daha çox şikayət olunmuşsa, bilin ki, o vəkil işlək vəkildir. İşləyən vəkil cəmiyyətlə ünsiyyət olan vəkildir. Vəkillər var ki, 2012 ayı təyinatdan çıxır. Kollegiyanın son zamanlar mövzudan biz uzaqlaşdıq, amma buna münasibət bildirməliyik. Kollegiyamızın bu son zamanlar apardığı islahatlarla bağlı ki, hansı ki təyinə çıxan vəkillər zəhmət çəksin şikayətlərini vaxtdan yazsın, təqsirləndə və şübhəli şəxslərlə mütəmadi kandidat görüşlərin təmin olunsun. Bunlar artıq rəhbər tərəfindən gözünü aç, vəkilsən gedişdə. Amma mənim kimi, Cəlim müəllim kimi, Rövşən müəllim kimi müqavilə ilə işləyib, yüzlərlə müqavilə alıb, büdcəyə pul keçən vəkillərin əlbəttə ki, şikayət olmalıdır. Şikayət kimi araşdırır? Mənim rəhbərim araşdırmalıdır. Əgər mənim o şikayətdə vəkil kimi günahım varsa, mən cəzalanmalıyam. Bəli, bəli. Günahım yoxsa, mənə bərət verməlidir ki, mənə stimul verməlidir. Get işlə və insanlara xidmət elə, bir yardım göstər. Bu halı Anar müəllim çox dəyərləndirir. Ona görə biz Anar müəllimə də buradan öz minnətdarlığımızı bildiririk. İnşallah da bizim artıq ayın 28-i vəkillər kollegiyasının, vəkillərin ümumiyyətlə peşə bayramı, peşə günümüzdür. Ona hələ vaxtımız da var. Buradan da hamı bütün vəkilləri təbrik edirəm. Vəkil olmaq istəyənləri də təbrik edirəm ki, sıralarımıza qoşulsunlar. Bu gün nə qədər sizin sözlər, nə qədər insan istəyir ki, vəkil olsun. Bilirsiniz nətər, bax, bu gən də bunu deyəcəm, üzr istəyirəm. Dövlət tərəfindən verilən vəkil o cinayətkarı nə cür müdafiə edir? Bəli, var.
Bəraid də alıb hətta. Bəli, bəli. Bəraid də alıb. Bilirsiniz nətəri? Əvvəllər bu cür yox idi axı. Bu cür deyildi axı. Yox, üzr istəyirəm. Əvvəllər nə idi? Konkret deyil. Vəkil, müstəntiqin, Mən bu günləri həqiqətən də peşə fəaliyyətini vicdanla həyata keçirən bizim sıralamda dünyasını dəyişən vəkillərimiz var. Bəli, Allah rəhmət eləsin. Rəhmət eləyir. Allah rəhmət eləsin. Bu günlər bizim aparılan islahatlarla bağlı Anar müəllimin gördüyü işləri bir canlı yayında biz əlimizi ürəyimizin başına qoyuruq. Söylüyoruz ki, minnettarımızı bildirik. İslahatlar aparılır, vəkillərin sayı çoxaldılır, bölgələrdə regional vəkillər bir çox ölkələrin tədbirləri keçirilir burada vəkillərin. Eyni zamanda vəkillərin inşaatı ilə bağlı gördüklərimizi bugün təqsim olmaz real gördüyümüz var. Cəlil müəllim, keçək quldurluq cinayəti ilə hədə qorxan tələb etmənin arasındakı fərq. Quldurluq nədir? Quldurluq birinci quldurluq olması üçün basqın olmalıdır. Məsələn, son zaman sosial şəbəkədə biz bir neçə silahlı qrupların bravo makinə basqını. Bu quldurluqdur. Bəli. Quldurluq odur ki, o quldurluq eləyəndə belə quldurluq niyyətən qəsdən adam öldürmə də var da. Yox, quldurluq niyyəti ilə. Onda artıq həm quldurluqla əməl tövsif olunmalıdır. Həm də qəsdən adam öldürməklə. Yəni ikisi bir yerdə təhqiq olunmalıdır. Bəs xuliqanlıqla o 221-3 də qoyurlar çox baxırlar. Xuliqanlıqla nədir? Xuliqanlıq ümumiyyətlə cinayəti. Xuliqanlıq nə deməkdir? Xuliqanlıq eləyənin əməli, yəni əməlini subyektiv tərəfini yönəltməlidir. İctimai qaydanın pozulmasına, ictimai qayda əleyhinə, bircə yaşayış qaydalarını pozmağa, həm də bu silahdan istifadə etməklə edildikdə xüsusi təhlükəli olur. Xüsusi təhlükəli olur. Xuliqanlıq silahdan istifadə etməklə xuliqanlıq deməkdir. Əgər sadəcə insan durub küçədə kimsə söyürsə, yəni belə deyək də, heç kəsə xətər yetirmirsə, zərər yetirmirsə, xəsarət yetirmirsə, sadəcə söyürsə, ictimai qaydanı pozursa, bu sadəcə elə xırda xuliqanlıqdır. Əgər bunun içərisində kiməsə zor tətbiq olunursa, bu orada artıq cinayət şəbəkədə, sosial şəbəkələrdə, restoranların birində, bilirsiniz, Tarlazda Bakı ağır cinayətlərdə olan işlə gedir. Bir qazimiz oturur, iki yoldaş, iki dost gəlir, başqa masada otururlar. Bu qazi orada restoranda mahın üstündə bir bıçaqlı bir qazımızı qəsdən həyatdan məhrum edirlər. Burada qəsdən öldürmə də var və orada xuliqanlıq da var, yoxsa? Bəli, xuliqanlıq da var. Baxın orada, hər şeyi, bax, nəyə görə? Mahın üstündə bir ödürlər. Yox, nəyə görə? Həm ibtidaisində qaparılır, həm də məhkəməsində qaparılır. Deyirsiniz, mahın üstündə bir-birini bıçaqlayıblar, belə deyil. Bu nə deməkdir? Bu birinci açılmalıdır ki, bu bıçağı onu nəyə görə vurub, mahının üstündə necə olub baş verib, yəni bu, orada əgər bunlar, belə deyək də, biri sifariş veribsə, o birisi gəlir deyir ki, yox, o kimdir sifariş verirsin, burada mənim sifarişimle oynanmalı. Bu oldu artıq xuliqanlıq. Bu oldu xuliqanlıq. Adam öldürmə. Adam öldürmə əlavadır, o heç. Yeşunu duyur cinayət. Bax, əgər özünü, xuliqan dediyimiz adam, əgər özünü qarşıdakinin baxında, nədir, cəmiyyət üzərində, fövqündə özünü tutursa ki, yox, burada mən deyən olmalı. Bu artıq xuliqanlıqdır. Bir yəndə orada incə məsələ var. Xuliqanlıq. Amma şəxsi. İndi mən onu istəyirəm. Şəxsi. Yox, əgər bunlar arasında əvvəlcədən bir hansısa bir ədavət varsa, bir-birini tanımırdılarsa, sifariş verib, gəlib sən deyək ki, sən onu, mən olan yerdə sən niyə sifariş verirsən, məsəl üçün. İndi bilməyəm, orada necə olubdur. Mənim yox, sən mənim mahnım oxumalı, sənin gör, mənim yox olmalı. Və xuliqanlıqda yığışma da ələmək. Mənim mahnım oxumalıdır, bana belə. Bana bilirsiniz, burada mənim mahnım oxumalıdır, sən mahnı niyə oxuyur, mənim mahnım oxumalıdır. Bu da elə xuliqanlığın bir növüdür, yəni özünü onun üstündə, onun fövqündə tutur. Orada mən, tutaq ki, Əkbər müəllim gəlir, mahnı sifariş verir, mən gəlirəm, deyirəm, əkşi, mən buradayam. Artıq o istər-istəməz niyyət edir ki, ictimai münasibətlər onun hərəkətinin qəsdinə yönəlir. Artıq o bilir ki, mənim Əkbər müəllimdən burada hər hansı bir, mən biləm ki, münasibətim digər şəxslərin narahatçılığına səbəb olacaq. İctimai qaydan pozulmasına yönələcək. O xuliqanlığı da sübut eləməsi üçün, tutaq ki, zərər çəkmiş şəxslə, üzr istəyirəm, şübhəli və ya təqsirləndirilən şəxsin ifadəsinə əsaslanmaq olmaq.
Orada nə qədər adam varsa, müəyyən bir qisminin izahatı almalıdır. Rövşənin hansı hərəkəti səni narahat eləyib eləmi? İctimai münasibətlər... Çox təəssüflər olsun ki, çox təəssüflər olsun ki, bəyək Cəlim əlimin indi sözünü haqqalandıram ki, istintaqda, iftida istintaqda həmin bu xuliqanlıq niyyətini qarşılıqlı şikayət formasına gətirirlər, təqsirləndirilən zərəri çəkmək ki, sizə qarşılıqlı olur. Bilirsiniz, burada, Əkbər var, üzr istəyirəm, biz də uzun müddət istintaqçı olmuşum. Mən uzun müddət istintaqçı olmuşum, uzun müddət. Cinayət əməlini subut eləməlidir istintaq. Tək şahid bunu dedi, zərərçəkən onu dedi, götürüb iddiam haqda yazın, bu düzgün deyil. İş hər tərəfli obyektiv araşdırılmalıdır. Əmələ düzgün qiymət verilməlidir. Sübutlara düzgün 140-cı maddələr var, cinayət prosesal bəzərləri. Toplamalıdır, yoxlamalıdır və qiymətləndirilməlidir. Nəhayətdə ki, cinayətin axırında yekun olaraq sübutların qiymətləndirilməsi deyilən bir uzun-uzadı bir qərar var. Hamınız baxmışsınız vəkil olaraq. Bax, orada, orada. Belə deyək, bax, o tərəzi orada olur. Sübutlar qiymətləndirilir. Femida. Bunun, necə? Femida. Femida odur. Bunun təqsirləndirən tərəfi çoxdur cinayəti törətməsində və yaxud onu, belə deyək, bəraət verən əsaslar. Hansı tərəf belə üstəliksə, elə də qiymət verilməlidir. Bəli, izah eləməlidir. Yəni, sübutlar belə qiymətləndirilərindən sonra bu sübut niyə rədd olur? İnsanın əməlinə düzgün hüquqi qiymət verilməlidir. Hərdən, indi görürük də, məhkəmələrdə işləri oxuyuruq, əvvələ istintaq var. Çoxsa heç xuliqanlığın mahiyyətini bilmir ki, xuliqanlıq nədir? Düz tövsif edilir. Bax, belə bir dənə. Məhkəmə əlim, çox zaman üzr istəyirəm. İttiham haqqında. Toyda dalaşıblarsa. Bərat verən, bərat verir, verici. Məsələn, şahid gəlir, deyir, mən onu filan vaxtı gördüm, orada yox idi. Həmin şəxslərin ittiham haqqında şahid kimi adlarını yazmırlar. Bərat verən şəxsin ittiham haqqında heç adını yazmırlar. Yəni, şahid ifadəsini əsasən bərat verici hal olur, ona görə heçməz izahatını alır. Ancaq ittihamçını üzr istəyirəm, müstəndiqin vəzifəsidir ki, üzr istəyirəm, üzr istəyirəm. Adi bir, məsələn, qara çörəklə, ağ çörəyin fərqi nədir? Hansı xeyirlidir, hansı xeyirsidir? Bunu lol edirdi, izah eləməlidir, qoymalıdır, ittiham haqqında. Ancaq bu çox zaman olur. Bir də belə kazusa mən rastlaşmışdım, yəni bu yaxınlarda Avropa məhkəmələrin qətnamələrinin bir ikisindən gözdən keçirib, əlmə düşmüşdür, tərcümə vardı bir tərcümə mərkəzində. Deməli, bir nəfər silahlı şəxs girir içəri, Cəlim əlimi öldürmək niyyəti var. Cəlim əlim bu silahı çəkəndə əhbəri çəkir qabağına, bütün güllər əhbərə dəyir. Və o adam ehtimal edir ki, vurdum. Əhbəri vurdu, əhbəri vurdu, amma Cəlim əlimi vuramadı. Burada Cəlim əlimin əməli nənə təsvif olunmalıdır? Mən vuranın? Yox, vuranı yox. Çəkənin? Siz, bax, bir nəfər girir içəri. Gəl, gəl, gəl. Qabağa başqasını verirsiniz, belə deyək. Mən vurmaq edir. Mən qaçıb gəlirəm, səni verirəm qabağa. Və səni güllələyir. Və o da alınan çıxıb gedir. Bax, burada mənim əməlim nə ola bilər? Sizin əməl... İstintaqçı olmuşsunuz. Deməli, mənim həyatımda belə bir şey halı rast gəlməyib, amma istənilən halda... Bir kazusdur, mən özüm biləm nə deyəcəyimi. Amma belə olan halda bu şəxsin ölümünə səbəbkər siz olduğuna görə orada iştirakçı olmalıdır. Yox, iştirakçı yox. Orada iştirakçılar, çünki iştirakçılar qabağcadan... Cinayətkar niyyət bəllidir, cinayətkar niyyət bəllidir. Sadəcə bu özün müdafiə xarakteri üçün kimsə verib ölümə, yenə də qəsdən adam öldürmə halı kimi. O real bilir ki, bu öləcək. Biz deyir ki, güllə atırmışsa bunu verir qabağcadan. Açıq məkanda, ya qapalı məkanda, silahlı fərqi yox. Çox adam yerə uzanır. Bir mənalı şəkək qəsdən adam öldürmə. Hətta bununla bağlı, biz xatırlayırıq, Azərbaycan Daxil İşlər Nazirindən bir baskın da olmuşdu. Bir nəfər ona güllə dəyməmişdi. Həm o kimisə niyyəti yox. İndi orada hamı hərə bir cür reaksiyon, şərt deyil ki, hamısı da onun altına girsin. Bu, amma qəsdən axı insanı çəkib qoyuna bağlayır. O cinayətin qarşısını başqa formada ala bilərdi, ala bilməyib, amma real görür ki, bunun ölümünə qəsdən öldürür da bunu. Fərqi nədir? Ya o güllə vurdu, ya bu lələdən axıdı. Orada çox xırda məqamlar var. Çünki hər bir insanda şərti və şərtsiz reflekslər var. Özünü müdafiə, özünü qoruma. Özünü qorumalı, o... Zərru müdafiədə gəliyor. Yox, yox, ikinci adamı əgər ölümə verirsə və bilirsə, artıq atış açılırsa, bu real ölümdür. Hətta və siz... Qəsdən adam öldürmə aldı. Məsələn, Azərbaycan yox, bütün günü olarda görürsən ki, bir nəfə gedir, onun öz adamı belə tur qabağına, onun gülləri özü qaçıb gedir. Yəni, bax, burada bunun əməli nə çözüb oluna bilər, əməli. Künora baxmışsınız da yaqın ki, İsmail Bəli, bəli, bəli. Məsələn, görürsən ki, bir nəfər girib, bir neçə banda batsın adamların vurur,
silah vuranda bunun adamı tür qabağına güllədə güllə çıxır. Bu ölən adam, o gizlənən adam da qabağa verir. O bir-birlərini tanıyırlar. Heç bir tanımır. Yox, bəlkə o bilə-bilə onu adına da məhv etmək üçün onu qabağa verir. Yox, belə bir kaz olmuşdu. Bax, bunun özü üçün real təhlükənin aradan qaldırmasın, kimdənsə kimisə ölümünə qəsd gedir da. Bəs qəsd edənlər belə danışır. Hər halda o ölən o şəxsin ölməsində bunun əməli var ki, o ölüb. Zərri müdafiətini aşmaqla. Yox, zərri müdafiətini aşmaq deyil. Xeyr. Yox, xeyr. Son zərurət. Son zərurət də deyil. Yox, indi bax bu əməl nə olmalıdır? Cinayətin əlavə qalmış 5 əməl var da, düzdür? Son zərurət, zərri müdafiə. Əsaslı istidir, əmr 6 bir də 40-cı maddə. Bax indi bunun mən Cəlil müəllimi görürəm ki, mən Yaqub bizim o səs eləşimiz oradan gəlir, əlində silah var. Mənə vurur, atır. Mən və Cəlil müəllimi xəbəri yoxdur. Mən onun arxasında gizlənirəm, o güllə atır mənim otduğum yer. Bu hamısı Cəlil müəllimə deyir. Mənim burada əməlim nə olmalıdır? Yox. Əgər siz onun arxasında gizlənirsinizsə, siz onun arxasında gizlənirsinizsə, arxasında gizlənirsinizsə heç bir əməli yoxdur. Əgər yoxsa tutub qoysan qabağa zəlavə onu deyirəm də bir hədə qəssən adı nədir? Üzrəcə mən orada gizlənmədim. O onun niyyəti məni öldürmək idi. Öldürmək. O Cəlil müəllim yox, Cəlil məni vur. Məni vura bilər də. Mən Cəlil müəllim tuturam və ha tutdun heç. Tuturam qabağıma arxasında gizlənirəm. Tutmaq arxasında gizlənmək mahiyyətən bir fikirdir də. Yox, yox, yox. Şəxsin ölməsinə bir gizlənir və tutur qabağa. Nəyə qiymət verir? Şəxsin ölümünə səbəb nədir? Bəli. Onu çəkmək. O adamı çəkib qabağına qoymaq. Yox, bir dənə də orada şəxs. Onun əməli? Fərqi nədir ki? Fərqi necə onun əməlidir? Onun niyyəti var. Onun niyyəti var. Onun niyyəti. Onun niyyəti açıqdır. Onun niyyəti əgər məni öldürməkdirsə, siz mən sizi üzr istəyirəm. Qarşıda saxlasam da əgər onun niyyəti bir lavasla məni öldürməkdirsə, sizi vurandan sonra gəlib mənə vurmalıdır. Sizi onu öldürməklə, sizi də öldürməyə cəhdirən onun əməli qiymətləndirir. Mənim əməlim. Mən gizləmişim fələn qarda, tutubmuşum qabağa. Qəsdən adam öldürməkdir, iştirakçı. İştirakçı. Ümumiyyətlə, Hədə Qorxan tələb etməklə bağlı, bizim vaxtımız azdır. Hədə Qorxan tələb etmə. Hədə Qorxan tələb etmə. Son zamanı bu çox aktual. Bundan əvvəlki sadaladığınız suallar gəlir. Hədə Qorxan tələb etmə, bundan qabaq dediyimiz quldurla soyğunçuluqdan biraz fərqlidir. Eyni talama cinayətləri sırasına daxil olan cinayətdir. Burada belə deyək. Burada nətər? Burada Hədə Qorxan tələb eləyir ki, sən əmlakı mənə ver və yaxud hüququ mənə ver. Hələ gələcəkdə o əmlakı mənə gətir, ha. Verməsən, deyək ki, əmlakı yandıracam, adam öldürəcəm, evi dağıdacam və s. Son zamanlar ən çox aktual odur ki, İsmail bəy gedir bir verişdə iştirak eləyir. Məsələn, restoranda oturur, yaxın bir dostuyla. Biri deyir ki, İsmail, orada musiqi gəlir, İsmail söz demək istəyir. İsmail əli bir xanım ağzına, qulağına bir söz verir və şəkil çəkilir. Bugün çox. Və şəkil çəkilir, İsmailin də gözəl ailəsi var, qızı var, gəlini var, yeznəsi var, nüfus sahibidir. Və onun əl telefonuna belə bir şəkil gəlir ki, sən bu qadınla bu belə də yaxın məsafədə olmursan, bunu ailənə verəcəm və sənə bu qədər pul tələb edirəm. Bax, bu Hədə Qorxunun bir növü bugünlər cəmiyyətimiz aktualdır. Bəli. Son zamanlarda belə qabaqlar yadıma gəlir, Sovetlər dönəmində Dəniz qırağı parkda biz çıxanda şəkil bir dənə belə boş yer olurdu. Hamı gəlib oradan başını çıxarıb şəkil çəkdirirdi. Bədən isə başqasındadır. Bu günə sosial şəbəkədə yetərincə əxlaqsız qadınların şəkilləri paylaşır. Və orada başı kəsib qoyur, başqa adamlara qoyur, bədən ona uyğundur. Şantaj edirlər. Şantaj edirlər. Məni və digər şəxsləri sizi hamımız belə məruz qala bilərik. Bunu biz sortalanmamışıq. Bax belə olan halda kiber cinayətkarlar qarşı mübarizə bir idarəmiz də var. Şükür, təzə açıldı. Təzə açılıb. Mənə elə gəlir ki, 6 aydan sonra, 1 ildən sonra onların işin nəticələrini daha çox görəcəyi, fəaliyyəti genişlənəcəkdir burada. Yəni bu kiber cinayətkarlığın qarşısını almaq üçün bu tipli həm cinayət törədən şəxslər və məruz qalmış şəxslərin barəsində biz danışmaq istəyirik sizə. Buyurun. Əkbər müəllim, bir dənə mən məqam deyim. Plenumun son qərarı var bu Hədə Qorxan tələb etməklə bağlı. Təqsirləndirilən üzr istəyirəm, zərər çəkmiş şəxsin o hədanı qəbul etməsi əsas önəmdir burada şərtdə. O şantajı necə qəbul etməsi. Məsələn belə deyək, modellər var ki, soyunur, üzr istəyirəm həddindən çox üzrüm, düz şəkillər çəkdirir. Onun şəklini çəkib onu şantaj eləmək elə bir onu qəbul etmir onu. Şantaj kimi qəbul etmir. Amma elə bir nüfuzlu insan ola bilər ki, bəli siz dediyiniz kimi qulağına əyilib söz deyəndə onun əsas onun hədəni onu qəbul etməz. Şantajı qəbul etməsidir. Burada heç nüfuz söhbəti getmir. Çox gözəl son baxın, son qərarda bir ona qiymət verib. Baxsın o fikrə. Hədəni qəbul eləyən şəxsin həmin hədədə müəyyən qədər çatışmamazlıq olur. Günahı deyək də olur. Və
Və o real bilir ki, bax günah olsa da yox, mənim şəkilimi niyə paylaşmalıdır? Yox, yox, onu demirəm. Mən özü sosialda paylaşıram. Bilirsiniz nətər? Üzr istəyirəm. Qəbul eləməyin deyirsiniz. Qəbul edirəm. Bax yox, bu maddələrin münasibəti dedi. Yox, quldurluqla hədələn nədir? Quldurluğun niyyəti dərhal yerində. Maddi. Baş verir. Maddiyatı əldə eləmək. Hədə qorxu isə gözləmədədir. Haçansa onu əldə eləyəcək. Onu əldə eləmək üçün bu hərəkət edir. Bax, o quldurluqda ola bilər ki, hədə quldurluq niyyəti həyata keçirir, amma heç nə əldə eləməz. O demək deyil ki, bu üzr istəyirəm. Vaxtımız qısadır. Bax, nəyə görə quldurluq? Bizə də üzr istəyirəm, Rövşən müəllim. Quldurluğu niyə görə fərqləndirirlər? O talama cinayətlərinin içində yeganə quldurluq cinayətidir ki, baskın baş verdiği anda cinayet bitmiş olur. Bitmiş yok. Dalanların hamısında başka cürdür. Dispatı bir tane cümle. Zərər çəkən hücuma məruz qalmalı. Məruz qalmalı. Yəni o baskın özəlliyinə görə əsas. Hücuma məruz qalmalı. Bax, o cinayətin o birisi talama cinayətlərindən fərqi odur ki, baskını baş verdiği anda artıq cinayət. O əldə eləyəcək, əldə eləməyəcək fərqi yox. Baskın incəliklərdə mən deyim. Cinayətin niyyətini sona çatdırır. Həddi-buluğa çatmayan uşaqları quldurluğa, soyğunçuluğa, yəni cinayət məsuliyyəti müəyyən eləmək yaşı var. Da cinayət məsuliyyəti 170 manca onlar tənzimləyir. Ha, ha, digər cinayət uşaqlardır, məsəl üçün kəmağıllardır, məsəl üçün cinayət məsuliyyətinin adamları cinayətə cəlb eləyən şəxslər də məsuliyyət. Cinayət məsuliyyətinin o ayrı da maddədir ki. Yaşar, 32 maddə. Ümumiyyətlə bax. Yox, onu cəlb eləmədi. Həyat mənim çox gözəl söylədi. Madə eləyirdi. Bunu elə həyat tərzi belə deyək ki, şəkil çəkdirmək istəyən rakustan şəkil çəkdirmək. Bir də bunu şanda gəlsin mənalı. Nabur xoşuna gəlir. Bir də Əkbər xanım, tamaşaçılar bizə qulaq asır onu deyim. Demək nətərdi? Hədə qorxu ilə birinci sizə qarşı olunan hərəkət barədə dərhal hüquq mühafizə orqanları məlumatlandırmalıdırlar. Orada onların müəyyən bir qəbahətləri var, yoxdur. Mütləq məlumatlandırmasalar, bəli. Artıq onlar birinci səddi keçəndən sonra, nəsə əldə eləyəndən sonra ikinci sədd gələcək, üçüncü sədd gələcək. Onsuz da o məcbur olub bunu kiməsə deyəcək. Həmin ki, neymətləri itirmədən, həmin təzyiqlərə məruz qalmadan dərhal hüquq mühafizə orqanlarına... Bilirsiniz nədərdir? Bəzi hallarda vətəndaş o hədə qorxuya məruz qalır və heç kəsə demir. Birinci mərhələni keçir, ikinci mərhələni ahırı sana yığışır, məcbur qalır inzibat orqanına. O demək deyil ki, bunun günahıdır. Yox, günahını demirəm. Yox, Rövşən müəllim, dərhal reaksiya vermək daha yaxşıdır. Dərhal reaksiya vermək. Biz nəsə bax, sosial şəbəkələrdə, Facebookda da Daxili İşlər Naziri Mətbuat Xidmətinin rəhbəri həqiqətən Elşad müəllimə təşəkkürümüzü bildiririk ki, Elşad müəllim hər gün, hər saat, hər dəqiqə sosial şəbəkələrdə, Facebookda vətəndaşlara məlumat yollayır. Əgər sizi kimsə şantaj edirsə, sizə hədə qorxu gəlsə, pul tələb etsə, dərhal hüquq mühafizə orqanlarına müraciət edir. Əgər siz vaxtınız yoxdursa, məsələn, gedib kibirlə bağlı olaraq ərizə yazıb müraciət edəsə və yaxud hansı polis bunu, dərhal Daxili İşlər Naziri 102 qaynaq xəttinə də müraciət edən kimi mən tam əminliklə bunu söyləyirəm ki, o vətəndaşa kömək olunur. Bilirsiniz nədir? Acınacaqlı burada nədir ki? Kimsə özünü dırnaq arasında özünü jurnalist kimi təqdim edir. Bunun diplomu da yoxdur, planı yoxdur. Blogger kimi. Tez bunun şəkilini çəkir, bunun WhatsApp-ına yazır, səni sosial şəbəkədə rüsva edəcək. Mənə bu qədər verməlisən. Və yaxud da restoranları. Bilirsiniz nədir? Bunun qarşısı alınmalıdır, alınır da. Ancaq burada əsas vətəndaşlara çağırış etməliyik ki, vətəndaşlara bu cür qarşısına gələn kimi dərhal hüquq mühafizə orqanlarına müraciət etsin. Üzr istəyirəm, bir dənə bir məqam deyil. Üzr istəyirəm, bizim vaxtımız bitdi. Hörmət tamaşaçılar, bizdə ayrılan vaxt yekunlaşmaq üzrədir. Mən hesab edirəm bu günləri Azərbaycan Cinayət Məcəlləsinin 180-ci maddəsinin soyğunçuluqla bağlı maddə hüquq normasının dispozisiyasının eyni zamanda 181-ci maddə qulduruq maddənin dispozisiyası və xüsusilə də bu günləri ən aktual mövzulardan biri olan hədə qorxuna tələb etmə aktualdır bu gün sosial şəbəkələrdə və mən hesab edirəm ki, əgər sosial şəbəkələrdə bu və digər formada hər hansı bir belə deyək ki, hədə qorxun tələb etməyə məruz qalmışsınızsa və eyni zamanda ərazi və hüquq mühafizə orqanları və vəkillər kollegiyasının vəkillərinə müraciət edə bilərsiniz. Hörmətli tamaşaçılar, sağ olun, gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun. Amin.